qışda xəstələnməmələri üçün uşaqları necə qidalandıraq? Bu valideynləri ən çox düşündürən bir sualdır. Necə qidalandıraq? Birinci növbədə onu deməliyəm ki, qışda uşaqların orqanizmasının xəstəliklərə daha davamlı olması üçün onları bol vitaminli qidalandırmalısınız. Çünki bilirik ki, vitamin C ilə zəngin meyvə və tərəvəzlərin istifadəsi və uşağın qida rasionunun balanslı olması onun immunitetinin möhkəm olması və xəstəliklərə daha davamlı olmasına şərait yaradır. Qış fəslindən digər fəsillərdən fərqli olaraq mövsüm meyvə tərəvəzlər az olsa da təbii ki var və biz bunlardan maksimum istifadə etməyə çalışmalıyıq. Ona görə qış fəslində uşaqların meyvə tərəvəzlərdən istifadə etməklə ət və ət məhsulları, özəlliklə balıq məhsullarından çox istifadə etməsinə şərait yaratmalısınız. Balıq omega 3 ilə zəngin olan bir qida kimi uşağın immun sistemi üçün təməl qidalardan biridir. Maksimum çalışın ki həftədə 2 dəfə ən az uşaq qida rasionunda balıq olsun və balıq verməyən valideynlər uşaqlara bəzən balıq yağı preparatlarını verməklə onun əvəzini çıxmış hesab edirlər. Təbii ki, bu belə deyil, çünki sintetik yolla qəbul edilən balıq yağı dərmanları təbii yolla qəbul edilən balıqdan alınan faydaların heç vaxt əvəzini vermir. Ona görə çalışın ki, təbii olaraq balıq uşaq qida rasionunda, xüsusilə qış aylarında mütləq olsun, amma heç cürə balıq yedirə bilmədiyiniz bir evladınız varsa, təbii ki, ildə bir dəfə, iki dəfə balıq yağı tərkibli siroplardan siz onlara istifadə edə bilərsiniz. Bundan başqa qış fəslində nəyə diqqət edirik? Valideynlər çox xəmir yeməkləri uşaqlara verir. Ümumiyyətlə xəmir, un məhsulları uşaq qida rasionunda mümkün qədər az istifadə etməyə çalışdığımız bir qidadır. Bilirik ki, karbohidrat tərkibli, karbohidrat yoğunluqlu qidalanma uşaqlarda kökəlmə riski, uşaqlarda diabet riski və eyni zamanda bu qidaların içərisi yüksək gluten olduğuna görə gluten həssaslığı riski və eyni zamanda bu qida qəbullarından sonra aşırı qaz, köp, sancı kimi narahatlıqların yaranmasına səbəb olur. Un və un məhsullarının taxıl və taxılları uşaqlara tam orqanik formada çovdar unu olmaqla və ya tam buğda unu olmaqla bu məhsullardan hazırlanan xəmir yeməkləri və çörək məhsullarından əgər uşağın glütenə qarşı fərdi həssaslığı yoxdursa, istifadə edə bilərsiniz. Qış fəslində yumurtanı da unutmuruq. Mütləq əgər uşağınız yumurta yeməyi sevirsə, hər gün belə siz onun qida rasionunda yumurta ola bilər. Əgər uşağın yumurtaya qarşı fərdi allergiya və həssaslığı yoxdursa, qorxmadan, çəkinmədən uşağınıza hər gün yumurta yedirə bilərsiniz. Və eyni zamanda qış fəslində də uşağın immunitetinin möhkəm olması üçün maye, suyun uşaq rasionunda optimal miqdarda olmasına da şərait yaratmalısınız. Ulduz 0088 onların narahatlıqlarını bizimlə bölüşəcəyiniz ünvan. Sağlam gələcəyimizə gedən zəng.